vətəndaş bankdan kredit götürüb, daha sonra əmlakını, işini itirib və banka olan borcunu qaytara bilmir. Bu halda bank həmin şəxsə qarşı hansı tədbirləri görə bilər? Əgər bank vətəndaşı məhkəməyə verərsə, həmin şəxs inzibati qaydada həbs edilə bilərmi? Bununla bağlı, e-hüquq noktazın suallarını Vəkil Xəqan İmanov cavablandırıb. Onun sözlərinə görə, bugün Azərbaycanda hüquqi və fiziki şəxslərin kredit ehtiyaclarını banklar və bank olmayan kredit təşkilatları ödəyir. Ümumiyyətlə, ölkəmizdən vətəndaşlara verilən ən geniş kredit növü istehlak kreditlərdir. Bunun başlıca səbəbi banklar istehlak kreditləri verərkən vətəndaşdan təminat tələb etmir. Bir çox banklar keyfiyyətə deyil, kəmiyyət üstünü verirlər. Vətəndaşlar adətən öz ehtiyaclarını təmin etmək məqsədi ilə banklardan ödəmə qabiliyyətindən daha çox kredit məbləği istəyir. Belə olun halda vətəndaşlar ödəmə qabiliyyətindən artıq borc yükünün altına girir və nəticədə ödəməmə problemi yaranır. Ümumiyyətlə, problemli kreditlərin mütləq əksəriyyəti təminatsız verilən kreditlərdə özünü biruzə verir. Təminatlı kredit növlərinin təminatı olduğundan onun yığılmasında problemlər nəzərə çarpacaq dərəcədə çox deyil. Kredit verən bank və ya bank olmayan kredit təşkilatları istənilən halda daşınmaz əmlakı ərazə çıxarıb kreditin ödənilməsinə nail olurlar. Kredit borcuna görə vətəndaşların həbs edilməsi həm daxili qanunvericiliyə, həm də beynəlxalq konvensiyaya ziddir. Belə ki, vətəndaş kredit borcuna görə o vaxt inzibati və ya cinayət məsuliyyətinə cəlb oluna bilər ki, bank və ya bank olmayan kredit təşkilatından kredit götürən şəxs kredit müqaviləsinə əlavə edilmiş ödəniş cədvəlinə uyğun olaraq kredit borcunu banka qərəzli şəkildə ödəmir və kredit təşkilatı problemli kredit kimi qeydə almalı, yaranmış problemi təhlil etməli və ödənişə nail olmalıdır. Vəkil bildirib ki, əgər vətəndaş ödəniş edə bilmədikdə bank məhkəməyə müraciət etməli və müvafiq məhkəmə qərarı qanunu qüvvəsini aldıqdan sonra qərar borçlunun yaşadığı və ya işlədiyi ərazidəki icra məmuruna göndərilməlidir. İcra məmuru borçluya 10 gün vaxt verir ki, borc ödəyini könüllü olaraq ödəsin. Əgər borç bu vaxt ərzində ödənmişsə, borçlu şəxsin əmlakı olduğu sübut olunarsa və o bilərəkdən borcunu ödəməkdən yayınırsa, üzürsüz səbəbdən tam qərəzli şəkildə borcunu ödəməkdən yayınmasını sübut edə bilərsə, icra məmuru məhkəməyə müraciət etməlidir. Məhkəmə də onu əsaslandırmalıdır ki, bu insanın həqiqətən də imkanı var və ödəniş etmir. Yaxud da işləmək imkanı var, amma işdən yayınır. Belə olan halda İnzibati Xətalar Məcəlləsinin 528-ci maddəsinə əsasən cərimə oluna, hətta bir aya kimi inzibati həbs cəzası da ala bilər. Vətəndaş borcunu bundan sonra da qərəzli şəkildə öhdəliklərini icra etməzsə və borcu qaytarmaqdan imtina edərsə, artıq onun üçün cinayət işi açılır və Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 306-cı maddəsinə əsasən 3 ilə qədər azadlıqdan məhrum ola bilər. Ona görə də birbaşa, konkret olaraq borc öhdəliyinə görə müştərinin həbsi nəzərdə tutulmur. Sadəcə məhkəmə qətnaməsinin icra edilməməsinə görə qanunvericilikdə belə bir tədbirlər var. Xəqani İmanov qeyd edib ki, daxili qanunvericiliyin bu normalarından sui-istifadə edən kredit təşkilatları və icra məmurları tərəfindən vətəndaşa təzyiq vasitəsi kimi istifadə edilir və son zamanlar borçlular və zaminlərə qarşı geniş istifadə edilməyə başlanıb. Bizim yanımıza kredit borcu olan vətəndaşlar gəlir. İşsizdir, əmlakı yoxdur və borcu ödəyə bilmir. İzah edir ki, ödəyə bilmirsə, ödəməməlidir. Vətəndaş cavab verir ki, buna görə şəxslərin həbs edildiyini eşitmişəm. Onlar borcunu istənilən yolla geri qaytarmaq üçün müxtəlif cinayətlərə əl atmalı olur və hətta banka olan borcuna görə insanlar intihara əl atır. Mənim fikrimcə, əgər vətəndaşın gəliri yoxdursa, o borcunu ödəyə bilmirsə, bu onun təqsiri deyil. Daxili qanunvericiliyimizə görə şəxsə cəza yalnız o təqsirli olarsa verilə bilər. Bundan başqa borca görə həbs olunan, həbs Azərbaycan Respublikasının qoşulduğu beynəlxalq konvensiya olan Avropa Konvensiyasının tələblərinə əsasında qadağan edilir. Belə ki, Azərbaycan Respublikasının konstitusiyasına əsasən, Azərbaycan Respublikasının qanunvericilik sisteminə daxil olan normativ hüquqi aktları ilə Azərbaycan Respublikasının tərəfdar çıxdığı dövlətlər arası müqavilələr arasında ziddiyyət yaranarsa, həmin beynəlxalq müqavilələr tətbiq edilir. Belə bir müddəə olan halda, Azərbaycan Respublikasında tərəfdar çıxdığı insan hüquqlarının və əsas azadlıqların müdafiəsi haqqında Avropa Konvensiyasının 4 saylı protokolunun 1-ci maddəsinə əsasən, heç kəs borca görə azadlıqdan məhrum edilə bilməz. Vətəndaşlar öz hüquqlarını bilmədiklərinə görə bundan istifadə edən icra məmurları icraatlarında olan iş yükü azaltmaq məqsədi ilə vətəndaşları həbs hədəsi ilə borcunu ödətdirməyə çalışırlar, amma bu tamamilə qanunsuzdur.